Dostlar, diqqət. Sərdar Cəlilov onun kimi adamların parlamentə buraxılmamasının əsl səbəbini bilmək istəyirsinizsə, növbəti adalara baxın. Dinləyicimiz deyir ki, Seyid Xan, salam, necəsiniz? Qonaqlarınızı salamlayıram. İlma müəllimə, sualım var. Nəyə görə mən toplaşmaq azadlığımı hansısa stadionda keçirməliyəm? Əgər mənim toplaşmaq azadlığım varsa. Yəni, məsələ ondan ibarətdir ki, sizin toplaşma azadlığınız Azərbaycan vətəndaşının istirahət azadlığını pozmamalıdır. Onun da mənə təhlükəsizliyini pozmamalıdır. Təhlükəsizliyi hər şeydən öncədir. Mən verim sizə sual. Deyirsiniz, mən yəni doktoruyam. İstirahət hüququ nədir? Azərbaycan Konstitusiyasında istirahət hüququ nə nəzərdə tutur istirahət hüququ? Deyirsiniz, vətəndaşların istirahət hüququ. İstirahət hüququ ilk növbədə oldu ki... Yox, Konstitusiyada hüquq var da, istirahət hüququ. Nədir o? İstirahət hüququ oldu ki, yəni sənin keçirdiyin, başqasının atdığı bu verdiyi addım, yəni onun davranışı, onun deməli addımları, onun hərəkətləri, nəticə itibarən... Dostlar, bu kadrlar 28 fevral 2019-cu ildə gedib. Müsava TV-də. Baxın, görün, nəyə görə Sərdar Cəlilov kimi adam parlamentə düşə bilməz. Mənim inşallah sakliyimi pozmamalıdır. Bizim faciəmiz budur ki, millət vəkili konstitusiyanı bilmir. Millət vəkili. İstirahət hüququ hər bir adamın 8 saatlik ki, həftədə bir dəfə istirahəti, ildə də bir aylıq məzuniyyəti. İstirahət hüququ budur. Bir adamın bulvarda oturur. Bir dəqiqə. Olar. Ama. Siz necə kanunsu istinad edirsiniz bir gün? Bir dəqiqə. O adam skamekada oturup harasa bakır. Bu istirahət hüququna aidiyyatı yoktur. Bak sizin faciəniz olur ki, konstitusiyanı bilmirsiniz, hüquqları bilmirsiniz, camada dərs keçirsiniz. Xalqın deyir, istirahət hüququ, mən bəyəm miting eləyəndə deyirim, məzuniyyətə buraxmasamadır. Mən auditoriyaya girib, istirahət hüququna leksiya söyləmirəm. Mən xalqımla onu... Xalqa nə yalan deyir sadə? Sadə bir izah edirəm. Sadə dindi o. Sən 6-cı gün, pazar günü, sadə dindi. Valideynini, o istirahət hüququdur. O istirahət hüququdur. Qazaq, o istirahət hüququdur. Arıqların o qara gülüsü. Ay qardaşım, onun adı istirahat hüquq deyil axı. Ay yolda deyilmək doktoru. İstirahat hüququdur. Elə deyil. Xaşım, konstitusiya var mı sizdən? Bir dəqiqə var. Bir dəqiqə yoxdur. Mən bu dəqiqə konstitusiya sənə oxudacam, görəcəm, sənin konstitusiya xəbərin yoxdur. İstirahat hüququn nə olduğunu bilmirsən. Halkımıza bu da istirahat hüququ. İstirahat hüququ əmək ilə bağlıdır. Əmək fəaliyyəti ilə bağlıdır istirahat hüququ. Hər bir əməkçinin istirahat etmək hüququ var. Həftədə bir dəfə, ya iki dəfə. Evdə qalmaq, ayda bir dəfə, ildə bir dəfə məzuniyyətə, bir aylıq məzuniyyətə çıxmaq. İstirahət hüququ budur. Parkda oturmaq, qızılvarda oturmaq, plyajdə çimmək istirahət hüququna aidiyyatı yoxdur. Mən 6-cı gün. O, asırda vaxtın təhkili. Azərbaycan Respublikasının Konstitusiyası, maddə 37, istirahət hüququ. Birincisi, hər kəsin istirahət hüququ vardır. İkincisi, əmək müqaviləsi ilə işləyənlərə qanunla müəyyən edilmiş, lakin gündə 8 saatdan artıq olmayan iş günü, istirahət və bayram günləri ildə azı bir dəfə 21 təqvim günündən az olmayan ödənişli məzuniyyət verilməsi təmin edilir. Azadlığı istəmirən zərə-zərə qıram-qıram. Qolumdakı zəncirləri qıram gərək Azadlığı istəmirəm bir həb kimi, dərman kimi İstəyirəm səman kimi, günəş kimi, can kimi Ləhan kimi Çəki-çəkiləyə gəzgər Mən bu yurdun qul səsiyəm Gərək deyil sızqa bulaq Mənim mallar təşnəsiyəm Azadlığı istəmirəm Bir həb kimi, dərman kimi İstəyirəm səma kimi Günəş kimi, can kimi Can kimi Çiçəkləy qəzkar Mən bu yurdun qırsəsiyəm Gərək deyil sız qapulaq Mənim mallar təşnəsiyəm Azadlığı istəmirəm Sərə-sərə qıram-qıram Qolumdakı zəncirləri qıram gərək Azadlığı istəmirəm Bir həb kimi, dərman kimi İstəyirəm səman kimi Günəş kimi, can kimi Ləhan kimi Çəki-çəkiləyə gəzgər Mən bu yurdun qul səsiyəm Gərək deyil sız qabulaq
mənim mallar təşnəsiyəm Azadlığı istəmirəm bir həb kimi, dərman kimi İstəyirəm səma kimi, günəş kimi, can kimi